السلام عليكم ورحمة الله وبركاته. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، الصلاة والسلام على أشرف الأنبياء والمرسلين، عبده ورسوله محمد وعلى آله وصحبه أجمعين، أما بعد. أم برنجي özümü və sonra sizi Allahdan qorxmağa çağırıram. Və sonra biz davam edirik şeyximiz Şeyx Rabi Hafizahullahın kitabın, o kitab ki orada Şeyx Rabi mühüm məsələlərə toxunur. O məsələlər ki, müsəlmanın həyatında əzəmətli yer tutur. O da o məsələdir ki, Allah Rasulü sallallahu aleyhi ve sellemin gətirdiyi dinə, qoyduğu yola müxalif olan insanların o yoldan, təmiz yoldan təmizlənməsi haqqındadır. Hansı ki, bu mühüm məsələdir. Və İslam, keçən dərsdə qeyd elədi ki, İslam bir evdir. O evin xidmətçiləri var, Allah tərəfindən təyin olunmuş. O evi hər gün təmizləyirlər, hər saniyə, hər an. O evə toz düşməsin. Onlar da, xidmətçilər də alimlərdir. O evə çirk düşən kimi, toz düşən kimi həmən xəbər tuturlar və həmən çirkləndirən şeyi evdən uzaqlaşdırırlar. Və bu, dinimizin əsillərindən və usullarındandır. Və bəzi insanlar bunu düzgün başa düşmür və düzgün fəhm eləmir. Və düzgün fəhm eləmək istəmir bəzən. Çünki biri var başa düşməmək, biri var özün başa düşməməzliyə qoymaq. Fərq var. Var öyrənmək, var öyrənə bilməyən, var öyrənməyən. Var başa düşməyən, var özün qoyan ki, mən güya başa düşmürəm. Bunlar arasında fərq qoyun və belə insanlar zahirdir və məğrufdir və məlumdur. Və insan bu şeyləri təamül, muamələ, münasibət Quranda bilir. Bilir ki, qabağındakı başa düşmür, yoxsa başa düşüb özün başa düşməməzliyə qoyur. Hər şey görsənir və hər şey təcrübə ilə bilinir və buna hər insanın özü özlüyündə, öz nəfsi ilə şahidi var. Özü özündə şahidi var. Bəlil insanu alə nəfsihi basira. Əksinə, insan özü özünə şahiddir. Vələv əlqa məadirə. Hətta üzürlər gətirsə belə. O zaman hər kəs nədən danışdığımızı və nəyə işarə elədiyimizi bilir. Və şeyximiz Şeyx Rabi Hafizahullah gətirir ki, biz o yerdə qaldıq ki, Şeyx Hafizahullah buyurdu ki, bəzi insanlar bu məsələni aradan qaldırmaq üçün şüarlar qoyurlar. O şüarlardan biri ədalət, adil ol və yaxud da insaf, insafla danış. Sən Allah Rasulü sallallahu aleyhi ve sellemin dinini, onun qoyduğu yolu təmiz, heç bir çirkinliyi qəbul eləməyən, yolu müdafiə edirsən, o sənə deyir ki, adil ol, ədalətli ol və yaxud da deyir ki, insaflı ol və yaxud da alimlərə deyir ki, insafsızdılar, zülüm elədilər, böldülər. Halbuki, sən nə bilirsən ki, bölünmək nədir? Sən nə bilirsən ki, ümmətin bölünməyi nədir? Ümmət də ümmətin dərdi nədir? Alimlərin saçları, saqqalları 5 manat üçün, 10 manat üçün iş yoxdur, alver yoxdur deyə ağarmıyır. Olan saçı bu ümmətin dərdini ağarır. Olan saçı bu ümmətin halını ağarır. Sənin saçın halda var. Və sən gör nə halda, nəyə dil uzadırsan. Bu məhrum olmaq deyilsə bu nədir? Bu Allahın övliyalarına qarşı gəlmək deyilsə nədir? O zaman bəzən insan elə şey danışır ki, dediyinin fərqində deyil. Ona görə Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, insan bir kəlmə işlədər. Lə yulqi ləhə bələn. Ona heç fikir də verməz. O kəlmə ilə cəhənnəmin dibinə düşər. Və bir hədisdə gəlib ki, 70 dəfə düşər cəhənnəmin dibinə. Yədən billər. Əgər məsələ belədirsə, hərdən danışdıqların sözü bir analiz elə, bir yoxla. Gör bu söz nə deməkdir, kimə deməkdir bu söz, sən bu sözünlə kimə deyirsən, nəyə deyirsən. Ona görə bəzi insanlar bilmədən təkrar edirlər deyilən sözləri. Alimlər haqqında bilmir özü, eşidib o pis və yaraşmaz sözləri təkrar edir. Bilmədən,
Təbii ki, onun hökmü, onu bilə-bilə ona örgədənin hökmü ilə fərqlənir. Lakin hamısı bir qəbildəndirlər. Hamısı bir yolun yolcusudur. Amma insanların üzərinə hökm eləmək, o məsələnin təfsilatı və o məsələlərin özünün detalları var. Və Şeyx Rahimallah buyurur ki, gəlin, Şeyx Rabi deyir ki, gəlin, biz ümumiyyətlə baxaq görək, adillik və insaf nə deməkdir, zülüm nə deməkdir. Biz buna baxaq, Şeyx deyir Rahimallah. Bəl Hafizahullah. Şeyx buyurur ki, zülümün əksi ədalətdir. Zülümün əksi ədalətdir. Necə lüğət alimləri buyurublar ki, ədalət, yəni zülümün ziddi olan bir sözdür. Və Şeyx Rahimallah buyurur ki, əgər bir alim, və bura diqqət edin, bir alim, elm adamı, elmlə məruf olan, yəni tanınmayan birisi yox, heç kimin tanımadığı yox, bir alim, elmlə tanınmış insanlar içərisində alim kimi tanınan birisi bir insan haqqında bir kəlmə deyərsə və onun dediyi söz, o alimin gətirdiyi kəlmə, o alimin dediyi kəlmə, gətirdiyi mülahizə, gətirdiyi xata, hansı ki, hansısa insan haqqında deyib o sözü. O söz həqiqətən də sünnədən deyilsə, dindən deyilsə, bu sələfin yolundan deyilsə, bu adillikdir, bu zülüm deyil. Bu adillikdir, bu zülüm deyil. Əksinə, bu İslam dini üçün və müsəlmanlar üçün əzəmətli bir nəsihətdir. Sənin şərli bilən, şərli bildiyin bir insan haqqında dostluğa xəbər verməyin, xəbər verdiyin insana zülüm deyil. Əksinə, ona da yaxşılıqdır. Zülümündən saxlasın. Dostluğa da yaxşılıqdır ki, zülmə düşməsin. Zalimin yanına getməsin. Ona görə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, qardaşıva zalim və məzlum halda kömək elə. Qardaşıva həm zalim halda kömək elə, həm məzlum halda kömək elə. Dedilər, ya Rasulallah, məzlumu boşa düşdük. Məzlum zülm olunur, köməyə ehtiyacı var. Bəs zalıma necə kömək eləyək? Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, onu zülmündən saxla. Onun zülmünə mane ol. Bu dindəndir. Bu dinimizdən də əgər biri sənə yolda əziyyət verib zülm eləsə, dünya malından hansısa bir malı alsa, sənin özvə və qardaşlarına və yaxınlarına vacibdirsə ki, səndən o zülmü dəf eləsin, zalıma da, məzluma da kömək eləsin, bəs sənin dinini çirkləndirmək istəyənlərə, onlar haqqında niyə bir söz danışılana deyirsən ki, zülm eləməyin, adil olun, sən ədalətə hansı tərəfdən baxırsan? Sən ədalətə, sən ədalət bildiyin tərəfdən baxırsan, yoxsa Allah və Rasulu nəyə ədalət bilir o tərəfdən baxırsan? İnsanların ixtilafı ədalət və insaf sözündə deyil. Sözdə ixtilaf deyil. Söz eynidir. İxtilaf baxışlardadır. O ədalətə nə ilə baxır Allahu aləm? Hansı tərəfdən baxır Allah bilir və özü bilir. Əgər o kitab və sünnə ilə baxsaydı, onun qayəsi, onun həmmi, qəmmi, hüzünü, kədəri, din qorumaq olsaydı, heç vaxt o deməzdi ki, qardaş, sən niyə kiməsə zülüm eləyirsən? Deyərdi, nə üçün deyirsən bu sözü? Dəlilin varmı? Əgər elə deyirsə, o Muhammədin dininə ziddi, sallallahu aleyhi ve sellem. O zaman bizim ondan işimiz olmaz. Biz Muhammed sallallahu aleyhi ve sellemin yanında olarıq. Əgər həqiqətən də o bu sözü deyirsə, biz o sözdən bəriyik, biz o sözdən bir ola bilmərik, razılaşa bilmərik. Yox, əksinə, zülüm eləmə, bölmə, adil ol, insaf ol və s. hansı ki, o şüarlarla dünya dağılır. Qadınlar ədaləti qorunsun deyə qadınlar lütdəşir çöldə. Ad əladır, ədalət, bərabərlik, insaf. Lakin, qardaşım, barakallahu fiq, o adın altında nə yatır? Batil, ona görə hər bir batil əhli haqq şuarla danışır. Şuar haqq olub. İnil hukmi illə lillah. Havariclər deyilər ki, hökm Allahındır. Bəyəm səhif sözdür. Bəyəm siz deyirsiniz ki, hökm Allahdan qeyrisinindir. Yox, biz də deyirik Allahın hökm olmalıdır. Lakin onlar kimi başa düşmürük o məsələni. Biz o sözü deyib, demirik, Əli radiyallahu kafirdir. Və ondan sonra gələn hakimlər kafirdir. Əksinə,
söz eynidir. Lakin nə ayrıdır? Yol ayrıdır. Məslək ayrıdır, mənhəc ayrıdır. Sözdə nə var ki, hamı söz deyə bilər. Lakin o sözdən nəyi istəyir o? O sözdən nə qəst edir? Onun qayəsi nədir? Sonda nə istəyəcək o? Bunda insanlar fərqlənir. Ona görə insaf deyənlərin özləri Şəxavi deyir ki, insafdan ən uzaq insanlardırlar. Və onlar insanları ilə şeydə ittiham edirlər ki, o onların özlərində var. Və yaxud da zülümdən və ədalətdən danışmaq. Və sonra Şeyx Rahimallah buyurur ki, əgər sakit durarsa və o bildiyi halda onu insanlara bəyan eləmərsə, həqiqətən də o فَإِنَّهُ يَكُونُ خَائِنًا غَاشًا لِلْدِينِ اللَّهِ وَلِلْمُسْلِمِينَ O Allaha və Rasuluna xainli eləyən və dində alladan və müsəlmanlara alladan birisidir. Sən əgər görürsən ki, bu yol, bu söz, bu kəlam, bu addım Allah və Rasulunun yoluna ziddir və sahabələr və sələflər bu sözü işlətməyiblər və deməyiblər və olmuyublar onun üzərində. Və sən bunu bilə-bilə, əgər gizlədirsənsə, hansısa bir mənfəətə görə və ya nəyəsə görə, Şeyx Rahimallah və Hafizə Allah buyurur ki, o xain Allahın dininə, Allahdan Allahın dininə xəyanət eləyən və müsəlmanlara xəyanət eləyən dindir. Və sonra Şeyx deyir ki, əgər Şeyx burada mərhələlər sayır. Deyir, birdən ola bilər ki, o sakit durmaqdan da əzəmətli bir mərhələyə qalsın. Sakit durmaq indi sadalayacağımız mərhələdən yaxşıdır. Deyir ki, فَإِنَّهُ ذَهَبَ ذَاهِبٌ إِلَى أَبْعَدِ مِنَ السُّكُودِ Bəzən ola bilər ki, gedən adam bu yolda sakit durmaqdan da uzaq yerə getsin. مِنَ الذَّبِّ وَالْمُحَامَاتِ عَنِ الْبِدَعِ وَأَهْلِهَا فَقَدْ أَهْلَكَ نَفْسَهِ Nəyini yəcək? Bidət əhlin qoruyacaq və onu himayə edəcək. Sakit duran sakit durur. Amma bu ondan da pisdir. Nəfsini həlak edəcək. Və onu çuxurun dibinə aparmağa, insanları çuxurun dibinə aparmağa kömək edəcək, ona çağıracaq. Və onları batil içərisində boğacaq. Və bu, Şeyx Rahimu Hafizahullah deyir ki, وَهَذِهِ مِنْ خَسَائِسِ وَأَخْلَاقِ الْيَهُودِ Bu, Yahudilərin əxlaqı və xüsusiyyətidir. Haqqı gizlətmək nəyəsə görə, kiməsə görə, qəbiləsinə görə, dostuna görə, qohumuna görə, valideyninə görə olmaz. Peyğəmbər s.ə.v. deyir ki, Fatimə oğurlasa kəsərəməli. Yəni, din öndədir. Ona görə Abu Bakr radiyallahu fədək baxçılarını vermədi Fatimiyə. Çünki din öndə idi. Dedi, Allah Rasulü deyib ki, biz miras bıraxmırıq. Biz qoyduğumuz ya elmdir, ya hikmətdir. Bizdən miras bıraxmırıq. Və sədəqə olmaz sizə. Əhl-i beytə sədəqə olmaz. Və Fatimə radiyallahu anh çıxır gedir. Əsas din idi. Baxma ki, Peyğəmbərin qızı gəlmişdi. Radiyallahu anhə. Və bir qovlə görə ən şərəfli qadındır. Və Şeyx Rahimallah buyurur ki, O yahudilərin sifətindəndir, əllədinə yəsuddun ən səbilillah və hum yələmun. Onlar bilə-bilə Allahın yolunu kəsirlər. Onlar bilə-bilə Allahın dinini kəsirlər. Allahın dinini saxlamaq istəyirlər. Həmçinin zülüm sözü zülmətdəndir. Zülüm sözü zülmətdəndir, o da işıqlığın əksidir. Və sonra Şeyx Rahimallah Zülümdən ədalətin mənasını qeyd edəndən sonra Şeyx Rahimallah buyurur ki, sünnəyə müxalif olanların haqqında söz demək və onlardan təhzir eləmək məsələsi. Əhl-i sünnə, onu bilin həmişə. Əhl-i sünnə həmişə hər sözdə, hər əməldə, hər etiqadda iki zəlalətin arasında olur. Əhl-i sünnə İki zəlalətin arasıdır. Əhl-i sünnə xavariclə murciyan arasıdır. Əhl-i sünnə qədəri ilə cəbəriyin arasıdır. Əhl-i sünnə nasibi ilə rafiziyin arasıdır. Nasiblər əhl-i beyt söyür, rafizlər şişirdir. Əhl-i sünnə ortadadır. Xavariclər neynədin kafir eləyir səni? Murciyələr neynəsə də kafir olmarsan? Əhl-i sünnə ortadadır. Əsələ və ilə axır. Qədərlər deyir ki, insan məcbur deyil. İnsan özü əməl edirsə, Allah bilir.
Cəbərlər deyir ki, insan məcburdur. Əhl-i sünnə deyir, yox, insanın məcbur olduğu yer var. İxtiyar olduğu yer var. Məsələn, məcbur olduğu yer, doğulmusan, görmüsən ki, oğlan olmusan. Məcbur idin oğlan olmağa və oğlan olmağına görə də cəhənnəmə getməyəcəksən. Çünki məcbur idin. Və ya atamın adı gördün, Əhməd idi. Da Allah deməyəcək, get cəhənnəmə, sən Əhməd idi atamın. Yox, çünki sən o şeydə ixtiyar sahib olmamısan. Və Allah təala bəzi şeylərdə bizə ixtiyar verib, o da ki, insanın halal və haramı seçməsi və s. və ilə axır, bu bizim mövzumuz deyil. Alə kulli həl, hər bir halda Şeyx Rahimullah buyurur ki, Hafizahullah, əksinə deyir, elə insanlar var ki, o kəslər ki, onlarda xatalar və sünnəyə zid əməllər var, onları müdafiə edirlər. Və onların müdafiəsində batillə vuruşurlar. Yəni, batil götürüb əllərinə haqqa tərəf vuruşurlar. Və onlar Allah Təalanın bu sözünü haqq ediblər. Allah Təalanın bu kəlamı onlara haqq olub. Yəni, Allah Təala sanki bu ayələri onlar üçün nazil edib. Və bu ayə həqiqətən də bu və bundan sonra ayə, biz bugün iki ayə toxunacaq. Bu və bundan sonraki ayə düşünən üçün əzəmətli bir ayələrdir. Bu ayə Nisa surəsinin 108-109-cu ayələridir. Və evdə də götür o ayələri diqqətlə oxu. Sakit. Oxu, gör Allah Təala nə deyir. Allah Təala buyurur ki, Allah Təala buyurur bizə: "Vəla tucadil anillezina yahtanun anfusuhum." Öz nəfslərinə xəyanət edənləri və ya xəyanət edənlər barəsində mübahisə eləmə. Yəni onları müdafiə eləmə. "Vəla tucadil." Mücadilə eləmə. "Anillezina yahtanun anfusuhum." Onlar ki, öz nəfslərinə xəyanət edirlər. İnnallaha la yuhibbu man kana khawanan athima. Allah xain və günahkarı sevməz. Sən nəyi müdafiə edirsən? Allahın sevmədiyini. O gözəldir, olsun. Gözəlliyi fayda verməz. O yaxşı danışır, olsun. Yaxşı danışmaq fayda verməz. O neçə ildir dəvət edir, o da fayda verməz. O belə deyir, fayda verməz. İllə mən ətəllaha bi qalbin səlim. Kim Allaha səlim qəlbdən gəlsə, o fayda verəcək. Səlim qəlb, yəni doğru yol, sağlam mənhəc, sağlam fikir. O eybəzər olsa da belə üzdən, boydan balaca da olsa, zəif də olsa fərqi yoxdur. İnnə əkraməkum indəllahi ətqaqum. Allah qatında hörmətli biz, Allahdan qorxanımızdır. Allah təala buyurur ki, onlar ki, nəfislərinə zülm edirlər, sən onlarla, onlara görə mücadilə eləmə. Allah xain və günahkarları sevməz. Yəstəxfuna minənnəsi və la yəstəxfuna minəllah. İnsanlardan gizlənirlər, Allahdan isə gizlənmirlər. Allah yanında danışırlar o söhbətləri, insanların yanında danışmırlar. Bunu Şeyx Rabi orada gətirib, o babı da gətirib və iqtidə eləyib böyük alimlərə, özündən əvvəlki sələflərə, onlar bunu, bu ayəni bu babı da gətiriblər. Yəstəxfuna minənnəsi və la yəstəxfuna minəllah. İnsanlardan qorxurlar, ona deyərəm, nə deyər, buna deyərəm, nə deyər. Amma Allah bilirsə onu deyirsən ya demirsən. Sənin qəlbindən keçənləri bilir. Sən nə eləmək istəyirsən? Allah Təala anlatmaq istəyir. O insanlar Allah anlatmaq istəyənlərdir. Allah Təala buyurur ki: "Və huva ma'ahum." Və Allah da onlarla bərabərdir. Elmi ilə, görməyi ilə, eşitməyi ilə onlarla Allah onlarla bərabərdir. Allah ucadadır. Səmada necə hədisdə gəlir? "İz yubeytuna ma la yarda min al-qaul." Allahın razı qalmadığı sözləri gizlində deyirlər. Nisa surəsini oxu bu ayənin. 108-109. Və onlar gizlində Allahın razı qalmadığı şeyləri danışırlar. وَكَانَ اللّٰهُ بِمَا يَعْمَلُونَ مُحِيطًا Allah da onların etdiyi şeyləri hamısını əhatə edir. Xəbərdardır. Heç nə ondan gizli deyil. Bu onların vəsfidir. Və bu onları müdafiə edənlərə Allahın müraciətidir. Sonra Allah təala buyurur onlara, o müdafiə edənlərə. Deyir ki, hə, əntum, hə, ulai, cədəltum, ənhum fil həyatid dünya. Bunu qiyamət ki, Allah onlara deyəcək. Deyəcək, ey o kəslər, siz idiniz onlar haqqında mübahisə eləyən, onları müdafiə eləyən. Və mən yücədilullaha ənhum yevməl qiyamə. Bəs qiyamət günü Allahla kim onları müdafiə edəcək, deyənəcək. Allahın qarşısında onları müdafiə edərək kim deyənəcək? Deyənə biləcəksiniz? Yoxsa öz canımızın ayında olacaq. Allah təala sonra buyurur ki: "Əm yakun əleyhim vəkilə."
Yoxsa onların üzərinə vəkil mi duracaqsınız qiyamət günü? Yox, deməmişdi. Və huvə mə'əhum, Allah onlarla idi, elmi ilə, eşitməyi ilə, görməyi ilə. Və bəzilərinin də bu barədə olan sözləri artıq yayılıb. Lakin yenə insanlar görərsən ki, mücadilə edirlər və qorumaq istəyirlər. Allah təala buyurur ki, vələ tücədil. Mücadilə eləmə. Anilləzinə yaxtənun ənfusəhum. Nəfslərinə xəyanət eləyənlərdə. Onlara, onlarla və onlara görə mübahisə eləmə. Allah xain və günahkarları sevmir. Və Allah təala buyurur ki, onlar insanlardan gizlənirlər, Allahdan yox. Və Allah təala onların yanındadır. Onlar gizliyin, razı qalmayan Allahın sevmədiyi sözləri danışırlar. Allah isə onların etdiklərindən xəbərdardır və dediklərini və əməllərini əhatə eləyir. Sonra Allah təala müraciət edir ki, siz onları dünya həyatında müdafiə ediniz, mücadilə ediniz onlar barədə. Bəs qiyamət günü Allahın qabağında kim mücadilə edəcək? Yoxsa siz onlara vəkil mi durmuşsunuz Allah təala deyir? Vəkil mi durmuşuq biz kimlərəsə? Demək, buradan çıxan qayda budur ki, əhl-i sünnə din qoruyar, insan yox. Bidət əhli insan qoruyar, din yox. Bu, əhl-i sünnənə bidət əhli fərqidir. Ana fərqlərdən biri. Biz şəriətimizi qoruyarıq. Qoymarıq şəriətə ləkə düşsün. İnsan ləkənələ bilər. Amma şəriəti qoyma ləkənəsin. Şəriət ləkələnməyinə razıdır, insana təmizləyir. Əksinə, sən şəriəti təmizləməlisən. Onu müdafiə eləməlisən. Allah təala səni insan müdafiə eləmək üçün göndərməyib ki. Allah deyir ki, Allaha kömək edin, Allah sizə kömək etsin. Demədi ki, Allaha, insanlara kömək edin. Allaha kömək edin, kömək edin. Həqiqətən Allah ona kömək edənlərə kömək edər. Və sonra Şeyx Rahimallah, Hafizahullah buyurur ki, Əhl-i sünnə vəl cəma sələflər, bu da mühüm mövzudur, mühüm yerdir. Çünki bəzi adamlar bu şübhə ilə, bu şuarla da gəlirlər. Qeybət. Şeyx Rahimallah buyurur, Hafizahullah buyurur ki, Allah Taalanın icazəli bildiyi qeybət var. Və Rasulunun. Əsli budur ki, qeybət eləmək haram. Haramdır, insan haqqında danışmaq haramdır, qeybətdir. Lakin Allah Taala halal eləyib bəzi qeybətləri. Və o qeybətlər ibadətdir. Və nədir müşkilə, nədir xələl, nədir insanların başa düşmədiyi yer? İnsanlar dini kamil götürmürlər. Məsələn, deyirlər ki, Allah Rasulü deyir ki, salamı yayın. Məsələn, sən də birinə salam vermirsən. Gəl deyir ki, Peyğəmbər deyib salamı yayın. Sən ona deyəndə ki, Peyğəmbər sallallahu aleyhi ve sellem o kəs ki, demişdi salamı yayın, öz sahabəsindən, Kəb ibn-i Məlikdən 50 gün salamı kəsib. O qəbul eləmir onu. Çünki dini kamil götürür. Yox, o sözü deyən özü salam da verməyib. Nəyin ki, özü salam verməyib. Hətta sahabələrə deyib ki, heç kim ona salam verməz. Nə deyirsən buna? Cəm eləyək, yoxsa birini götürək, birini ataq. Cəm eləyək. Din cəm eləməyi sevir. Dində ziddiyyat yoxdur. Din cəm eləməyi sevir. Və bu cəm eləməz. Əlində də bir dənə hədis var. Əfşus sələm. Salamı yayın. Bildiyi qardaş. Allah köməyin olsun. Amma bəs bu hədislərə nə deyirsən? Bəs sahabələrin, tabiinlərin və sələflərin müamiləsinə nə deyirsən? Yəni, onlar hədisi bilmədilər, başa düşmədilər. Yaxşı, biri bilmədi, ikisi. Tonlarla kitablar var bu barədə. Nədir xələl? Başa düşmək istəmir. Başa düşmür, yox. Başa düşmək istəmir. İstəmir o müamiləyə yetişsin. Şeyxülislam İbn Teymiyyə rahiməhullah buyurur ki, əhl-i sünnə haqqı bilən tayfadır və insanlara rəhmədən tayfadır. Sənin dostuva qarşı bəzən sərt olmağın rəhmətdəndir. İnsanın bəzən sərt davranışı rəhmətdəndir. Sən ona rəhm eləmək istəsən, düzəlsin. Sən ona biraz soyuq yanaşırsan, düzəlsin. Özünü formaya salsın. Əksinə sən ona yaxşı desən, heç nə yoxdur. Gecə nə yaxşı, amma mənə qabul edir ki, belə. Bəs zəcir olmasın,
Bəs xov, qorxuzmaq olmasın, Allah Teala ancaq cənnətlə müjdələsəydi. Bəs idi, lakin cəhənnəmlə də müjdələdi. Qoxsunlar. Belə də dedi, belə də dedi. Vəd verdi cənnəti, vəid də cəhənnəmi verdi. Hər ikisi var, yəni birini götürüb birini atmaq olmaz. Və bu doğru yol deyil, yardaşlar. Kim doğru yoldadır? Cəm eləsə. Din cəm oldusa, əlhamdülillah. Və dini cəm eləyib götürənlər nəfislərini qırağı qoyanlardır. Dini cəm eləməyib. Özünə uyğun dəlilləri götürmək necə şeyx deyir ki, bu kimlərin xasaislərindəndir, xüsusiyyətlərindən, yahudiləri sərf eləyən götürürlər, sərf eləməyən. Atırlar. اَتُؤْمِنُونَ بِبَعْضِ الْكِتَابِ وَتَكْفُرُونَ بِبَعْضِ Siz kitabın bəzisini götürüb, bəzilərini inkar edirsiniz. Yəni biz Peyğəmbər s.ə.v-in hədislərinin bəzilərini götürüb, bəzilərini atırıq. Sələfin bəzi müamilələrini götürüb, bəzi müamilələrini atırıq. Yoxsa biz cəm eləyirik onu. Biz cəm eləyirik onu. Və salamı yayın, belə, belə deyənlərin bu şuarları allatmasın sizi. O qədər salamı verib, gedib xavaricə qoşulub, indi arvad uşağı dul, ona buna möhtac olan o qədərləri var ki, elə o sən dediyin salama görə olub. Olmaz orada salam. Olmaz ona salam. Ondan görəndə yolu dəyişməlisən. Necə Peyğəmbər salsa mən deyib. Çünki şeytandır. Nəyin səbəbini oldu bu? Salam, bədəhu kələm. Salam, sonra kəlam. Sonra artıq səsi haralardan gəlir o. Səbəb nə oldu? Münasibət. Münasibət bəzən lazımdır, bəzən lazım deyil. Bu məsələnin öz qaydaları var. Belə lazımdır. Yox, lazım deyil. Belə demək olmaz. Lazımdır. Kimlərlə necə, harada, nə qədər? Lazım deyil. Kimlərlə necə, harada, nə qədər? Bu məsələ özünün tədrisi var, bu məsələ özünün yeri var, yurdu var. Bəzi insanlar nə yerləri var, nə yurtları var elə. Nə gəldi deyirlər və nə gəldi insanların beyninə yer edirlər. Və onlar fəsadı insanlar arasında yayanlardır. Lakin bunu başa düşənlər azdır. Və o alimlər ki, bu şeylərdən danışırlar, onlar ümmətə nəsiyyət edirlər. Ümmət azmasın, ümmət çaşmasın, ümmət haqdan gedməsin. Çünki fikir insanı çəkir. Fikir insanı aparır. Çünki biri sənin qəlbinin qapısı yoxdur. Yeganə qəlb qapısı yoxdur. Hər nə deyilir, gedir ora. Sən onu gedirsən, evdə mülahizə edirsən, fikirləşirsən, düşünürsən. Birdən oturdu qəlbi o fikir. Və o fikir batildir. Artıq sən onu icra edəcəksən. Çünki Peyğəmbər s.ə.v deyir ki, əgər qəlb fəsada düşsə, əzalar fəsada düşəcək. Sən demə ki, yox, mən elə düşsə demək eləmərəm. Allah Rasulunun sözü mənə görə, sənin sözündən də, əməlindən də üstündür. Allah Rasulu deyibsə, olacaq, olacaq. Çünki o bəşər sözü deyil. O vəhidi və mə yəntiqu anil həvə. O havadan danışmır, in huvə illə vəhiyun yuhə. Ona edilən vəhi danışır o Peyğəmbər. Və sonra Şeyh Rahim Allah buyurur ki, lakin altı məsələdə olar ki, insan qeybət eləsin. Birinci, zülüm onlarsa ona. Zülüm onlarsa gəlsin, danışsın, siz ki, mənə zülüm eləyirlər. Hakimə şikayət eləsin. Danışsın onun elədiklərini, qeybət deyil. Amma qeybət nədir? Tərifi, qardaşımın sevmədiyi şeyi danışmaq. O da sevmirsən danışdığı hakimin yanında. Təriflə qeybət olur, amma bu qeybət icazəlidir. Təfsilat var. Həmçinin münkəri dəyişmək üçün, hansısa bir münkər bir əməl görmək üçün, onu dəyişmək üçün biri ilə müşavirə eləmək. Demək ki, məsələn, bir qardaş var və ya bir kəs var, belə əməllər eləyir, belə şeylər danışır. Onu düzəldək, onu gəl, necə nəsiyyət eləyək ona, nətər eləyək. Müşavirə eləyirsən, qeybət eləmirsən. Qeybət sayılmır. Amma qardaş xoşlamır, o da yoxdur burada, sən danışırsan. Tərifdə, qeybətin tərifində qeybətdir, lakin qeybət deyil bu. Ona görə bilməyən insanlara gəlib bunları deyirlər. O da deyir, subhanallah, qəbirdə tək qalacağım, belə başlayırlar. O da yazın qorxur. Və başlayır, o şey ki, ona lazımdır, onun mənhəcidir, eytiqadıdır, ondan uzaq düşməyə. Onlar da sətir altı öz fikirlərini yer edirlər. Həmçinin soruşmaq olar, qeybət eləmək olar fətva alanda.
Gəldim ola şeyx, mənim qardaşım mənə belə-belə eləyir. Mənə belə-belə sözlər deyir. Bu əhlüsünnə sözüdür yoxsa yox? Ona görə bəzi qardaşlar gəlib şeyxə deyir ki, şeyx falan tələbədən soruşdum, belə dedilər. Belə dedi. Ha, deyir, ona fitnə yayır. Nə danışırsan sən? Sən elm üzərindəsən, yoxsa sən nə üzərindəsən? Nəfsin üzərindəsən, nəyin üzərində danışırsan? Sən bilirsən, İslam dini istiftə, fətva tələb eləməklə qorunub, soruşmaqla qorunub. Gəlib soruşmaqla filan kəs Basrada hədis danışır. Ey Yahya, ey Əhməd, nə deyirsən bu adam haqqında? Götürmə ondan və ya ondan götür. Hifzi zəifdir və ya hafizəsi güclüdür, deyərdilər. Ya deyərdilər götür, ya deyərdilər götürmə. Danışardılar insan haqqında. Onlar fətvaya cavab verərdilər. Amma bu qeybət deyil. Bu fitnə də deyil. Lakin, qardaşım, sən məsələni öz tərəzisində götür. Sən tərəzi sözünü bilirsən və tərəziləri də bilirsən. Məsələn, qızıl tərəzisi. Var ağır çəkə-çəkən tərəzi, var əl tərəzisi, var kartoşka tərəzisi. Sən qızıl tərəzisinin üzərinə, adı tərəzidir, 1 kilo kartof qoyub çəkə bilərsən, sındırarsın. O tərəzidə çəkmə onu. Adı tərəzidir, amma o tərəzidə çəkmə. Bu məsələ, qeybət məsələsin, icazəlisin, icazəlisizin öz tərəzində çəkmə. Sənin tərəzini heç kimə lazım deyil. Sən onu çək tərəzi, o tərəzi ki, onu şəriət qoy. O tərəzidə düz çəkəcəksən və yerində çəkəcəksən. Allah demirdi o tərəzi. O Allahın qoyduğu və Rasulunun qoyduğu mizandır və tərəzidir. Və sən bir kilo pomidoru gətirib 100 kilodan çəkməyə başlayan o ton tərəziləri var. Onun üstünə qoysan, yenə o da çəkməyəcək onu. Nə üçün? Adları tərəzidir. Amma hərəsinin öz əməli var, hərəsinin öz işi var. Yəni, hər şeyin öz tərəzisi var və şəriət özünün tərəzisi var. Onun mizanı var. Sən o mizanla götür. Gör, bu məsələ, ümumiyyətlə, bir qeybət nədir? Bu məsələdə alimlər nə deyiblər? İcazəlidir mi, icazəsiz mi? Bax, sonra dinən nə deyil, nə deyil. Lakin nə gəldi danışmaq, nə gəldi demək? Əm təqulun Allah əmələ tərəmun. Allahın adından bilmədiklərinizi bir danışsınız. Və sonra Şeyh Rahimallah buyurur ki, həmçinin dördüncü, deməli birinci, zülümü demək, ikinci, münkərin kərləmək üçün məsləhətləşmək, dördüncü, üçüncü, fətva götürmək, dördüncü, müsəlmanları şərdən çəkindirmək üçün onun haqqında danışmaq. Bu mən demirəm. Bu İmam Nəvəvi deyir. Və Şeyx Rabi də ondan gətirir. Müsəlmanları şərindən qorumaq üçün kiminsə haqqında nəsə danışmaq. Deyil qeybət. Həmsinin beşinci, əgər fasiqliyi açıq-aşkardırsa və bidəəti üzdədirsə ondan danışmaq. Altıncı, tanınmaq üçün, tanıtmaq. Məsələn, kəndinizdə 3 dənə Əhməd var. Məsələn, birinci Əhməd uzun Əhməd. İkinci Əhməd, məsəl üçün, tif Əhməd. Üçüncü Əhməd, məsəl üçün, əkinci Əhməd. Deyirsən, məsəl üçün, Əhməd gəldi, hə, tif Əhməd gəldi. Bu qeybət deyil. Ola bilər, onun xoşuna gəlməsin. Lakin qeybət deyil. Əgər bilsən ki, xoşuna gəlmir, o zaman xoşuna gələni dinə. Onun xoşuna gələn bir söz tap. Dinə, sənə necə tanıtdırım? Çünki Əhmədlər çoxdur. Çünki mənə dinə ki, məsələn, filan Əhməd. Elə dinə. Alə kulli həl, bunlar qeybət sayılmır. Və bunlar nədir? Əhlüsünnənin yoludur. Sələflər belə olurlar. Və bu cür istifadə edirlər. Və sonra Şeyh Rahimahullah buyurur ki, yəni sələfi təfsirçilərinin Quran ayələrindən götürdüyü ədalətli olmaq, zülm eləməmək sözünün həqiqi mənası. Yaxşı, sən deyirsən, sən başa düşdün, belə başa düşdün. Yaxşı, baxaq görə təfsir alimləri nə deyib o barədə? Və Şeyh Rahimallah buyurur ki, təfsirul İmam İbn Kəsir. İmam İbn Kəsirin ədalət və zülm sözü haqqında təfsiri Quranda olan ayələrdən nə çıxardı bu Şeyh Rahimallah? Qala İmam İbn Kəsir Rahimahullah Teala fi təfsiri qavlillahi ta'ala Allah Teala'nın bu kəlməsində
Bu sözündə İbn-i Kəthir təfsirdə belə demişdi. Uzun Allah buyurur, Yə eyyuhəlləzinə əmənu, kunu qavvaminə bilqistü şühədə əlillə. Ey iman gətirənlər, Allah üçün doğru şahidlər olun. Və ləu ələ ənfusikum əvil valideynə vəl əqrabin. Əgər öz nəfsimizə ciddi olsa da, valideynlərimizin əleyhinə də olsa da, yaxınlarımızın əleyhinə olsa da, Allah üçün doğru şahidlər olun. Subhanallah. Ey iman gətirənlər. Subhanallah. Allah təala deyir: "Ey iman gətirənlər, doğru şahidlər olun. Allah üçün hətta öz əksinizə, valideynlərinizin və yaxınlarınızın əksinə olsa belə Allah üçün doğru şahid ol." Allah təala buyurur ki: "İn yakun ganiyan aw faqira, fallahu awla bihima." Əgər o kasıb olsa da, varlı olsa da, yəni ona görə haqqı gizlətmə. Fəllahu əvlə bihimə. Allah onlar üçün, o iki kasıb, o kasıb və varlı üçün daha çox, Allah onların haqqında daha çox xəbərdardır. Yəni, burada demək istəyir ki, Allah təala, yəni kasıbı kasıbdır deyənə, yəni utanıb və yaxud da onun kasıbçılığından qorxub deyənə haqqı gizlətmə. Və ya varlının varlı olduğuna görə haqqı gizlətmə. Allah təala onların halını yaxşı bilir. Kim kasıbdır, kim varlıdır. Sən elə işlərə qarışma, sən haqqı denə. Fəllahu əvlə bihimə. Allah onların ikisinə daha haqlıdır. Onların halını bilməyə, əhvalını bilməyə. Fələ tettəbi'ul həvə. Havaya da tabi olmayın, ey iman gətirənlər. Ən te'dilu. Birdən azarsız. Və in təlvu əv tu'ridu. Əgər yozub sözü yozsanız, dəyişsəniz və üz döndərsəniz, fə innallaha kənə bimə te'məlunə xabirə. Allah təala sizin danışdıqlar, əməllərimizin hamısından xəbərdardır. İbn-i Kəthir Rahim Allah buyurur. Ayə əndin oldu. İbn-i Kəthir Rahimallah buyurur ki, Allah Teala mömin qullarını, ibadət eləyən abid mömin qullarına müraciət edib deyir ki, ey möminlər, adil olun. İstər sağa dönəndə, istər sola dönəndə, yəni hara getsəniz yəni o mənada, hər yerdə adil olun və sizi heç kimin qınağı haqqı deməkdən, sözü doğru deməkdən yayındırmasın və sizi o haqdan çəkindirməsin. Allah üçün doğru şahidlər olun. Necə Allah təala buyurur ki, və aqimu şəhadətə lillah. Şahidliyi Allah üçün edin. Allah üçün şahid olun. Və Allah sənə şahid olmağa və şahiddir. Və Allah təala iki dənə də mələk qorub, onlar da şahiddir yazılır. Kiramən kətimin, hörmətli mələklər. İnsan nə qədər izlənilir Allah-u Akbar. Allah heç kim başı başına bıraxmır. Sən yatırsan, o yatmır. O mələk yatmır. Sən dincəlsən, o dincəlmir. Sən yadından çıxır, o yadından çıxmır. Qoyub ona. Allah ona gedir ki, şahidliyə nədir? Diqqətdə ol. Nəyə şahid deyirsən? Və sonra Şeyx Rahimallah buyurur ki, yəni İmam İbn-i Kəthir, Şeyx Rabi ondan gətirir. Baxın, subhanallah. Şeyx Rabinin bu kitabı özünün az sözləri var. Mövzunu açıb, babı açıb, sonra deyir ki, İbn-i Kəthir belə deyir. İmam nə babı belə deyir. Demir, yəni mən demirəm də, yəni mənim üstümə çox düşmür. Mən demirəm bunlar, bu sələfin yolu olub. Sələflər belə deyiblər. Bu əhl-i sünnənin getdiyi yol olub. Burada nə var ki? Lakin bunu şixrabı ilə bağlayıb deyirlər mədxəlilər. Şixrabı ilə bağlayır bu deyil. Aydınlıq, bağlayırlar şixrabıya bunu, bu mənhəci. Şixrabı bu mənhəcdə olan bir kişidir. İnsanlardan bir insandır, fərdlərdən bir fərddir. Allah Tealanın bir quludur. Allah onu bizi itaətində yaşatsın və öldürsün. Yəni, lakin bunu şeyxə niyə bağlayırlar? Allah Teala onun dilinlə danışdırır bunu ona görə. Ən çox. Allah Teala ən çox onun dilinlə danışdırır bunu. Ona görə hədəf odur. Ona görə fitnələr zamanı görsən, oxa tərəfə atılır, bil ki, onlar o haqdır. Oxa hara atırlar, bil ki, o niyə hamı onu atır? Niyə Muhammed s.ə.v. gələndə bir-birlərini sevməyən qəbilələr oxu Muhammed atdılar s.ə.v. Niyə? Haqla gəlmişdi ona görə. Heç biriyim bəyənmədiyi şeydir. Hamısı yox deyirlər. Muhammedin gətirdiyinə s.ə.v. Və sonra onlar da yenə adı qoydular. Məcnun, səhir, sehirbaz, dəli, bölən, gəldi, böldü, ana ilə balanı. Onu deyiblər Peyğəmbər s.ə.v. Narahat olmayın. Ona görə alimlər deyir ki, İmam Sabuni rahimahullah deyir ki,
kim Allah Rasulunun yolundadırsa, müşriklərin Muhammed sallallahu aleyhi ve sellem'e dediği sözü bidətçilər onun üçün deyəcək. Bölür. Muhammed dedilər bölür. Muhammedun ferraqa. Beynəl ibni vəl əb. Beynəl zəvci vəl zəvcə. Kişi ilə, arvadı, ata ilə, oğla ayırdı Muhammed. Dedilər. Dedilər Muhammed sallallahu aleyhi ve sellem'e dedilər. Lakin düz deyirdilər. Həqiqətdə Muhammed ayırdı sallallahu aleyhi ve sellem. Lakin haqqı batildən ayırdı. Ona görə bu dinin və bu kitabın adından biri də Furqandır. Ayırmaq. Allah Teala Bədir gününü nə gün adlandırıb? Furqan günü. O gün haqqla batil ayrıldı, ayrıldı. Elhamdülillah. Tayyib. Şeyh Rahim Allah buyurur ki, ya bu şeylər qərib deyil. Sadəcə şey olaraq, ya kimlərsə bu sözləri qəribsiyir, yəni sanki bilmir, kimlərsə bilmək istəmir sadəcə olaraq. Belə bilir, amma bilmək istəmir. Çünki biləndən sonra əməl olmasa, heç nə. Allah Teala bizim günahlarımızı bağışlasın. Və sonra Şeyh Rahim Allah buyurur ki, Allah Teala buyurur ki, hətta öz nəfsimizə zidd olsa belə şahid olun. Valideynlərə və yaxınlara zidd olsa belə şahid olun. Valideynləri birinci zikr edib, çünki insanın özündən sonra valideynidir. Valideynlərdən sonra isə yaxınlardır. Və sonra Allah Teala buyurur ki, varlı olsa da, kasıb olsa da, fərqi yoxdur. Sizi haqqı deməkdən saxlamasın. Sonra Allah Teala deyir ki, havamıza tabi olmayın. Yəni, Şeyh İbn-i Kəthir Rahim Allah buyurur ki, sizi adilliyi tərk eləməyə məcbur eləməsin. Havamıza uymayın, yəni adilliyi tərk eləməyin. Çünki azarsız. Necə Allah Teala buyurur ki, وَلَا يَجْرِمَنَّكُمْ شَنَآنُ قَوْمٍ عَلَىٰ أَلَّا تَعْدِلُوا اِعْدِلُوا هُوَ أَقْرَبُ لِلتَّقْوَى. Bir qövmə qarşı kiniviz, küdurətiviz, düşmançılığınız sizi onlara qarşı düşmançılığa, sizi onlara qarşı zülmə aparmasın. Adil olun. O təqvaya daha yaxındır. İnsan danışanda gələ qayətdə olar. Əgər insan Allahın dinində sənə çatdırmaqda ədalətli deyilsə, orasını kəsir, burasını kəsir deyirsə, bu səndən ədalətli olmaz, bu Allahla ədalətli deyil. Onun dinin yayır, güya öz aləmində nə isə eləyir. Allah Teala sənin sirrini də bilir, aşkarını da bilir, hər şeyi bilir Allah Teala. Necə bunu eləyirsən? Və sonra Şeyh Rahim Allah buyurur ki, Allah Teala buyurur ki, həmsinin yozmayın və üz döndərməyin. Yozmayın, yəni deyilən sözü, yox, belə deyil, yox, belə qəst eləməyin. Açıq aşkar, müxalif sözdür. Yozmayın, Allah Teala deyir. Başqa mənalara yozmayın. Və həmsinin üz döndərməyin ki, Allah Teala buyurur ki, yoxsa Allah Teala sizin etdiklərinizin hamısından xəbərdar. Yəni, bunu edirsən, özün üçün edirsən. Allah Teala yenəsə xeyir vermirsən və Allah Teala yenəsə zərər də vermirsən. Abid ibadəti ilə Allaha xeyir vermir. Mücrim, facir, günahkar, günahların Allaha zərər vermir. Zərər kimə qayıdır, xeyir kimə qayıdır? Bəşərin özünə. O zaman bax gör özünə xeyir verirsən, yoxsa zərər verirsən. Və həmçinin Allah Teala buyurur ki, və Şeyh Rahim Allah buyurur ki, bu şey, yəni yozmaq və üz döndərmək, yəni bilə-bilə haqqı gizlətməkdir. Bilə-bilə haqqı gizlətməkdir. Allah Teala buyurur ki, وَمَنْ يَكْتُمْهَ فَإِنَّهُ آثِمٌ قَلْبُهُ. Kim haqqı gizlətsə, o günahkar qəlb sahibidir. آثِمٌ قَلْبُهُ. Qəlbi آثِمdir, günahkardır. Allah Teala ilə nöqtələrə toxunur ki, subhanallah, insan fitrətidir o. Və sonra Şeyh Rahim Allah buyurur ki, Allah Rasulü sallallahu aleyhi və səlləm İmam Buxarinin, İmam Müslimin daha doğrusu rəvayət elədiyi, həmçinin Məlikin, həmçinin Əhmədin və başqalarının rəvayət elədiyi səhih rivayətdə Peyğəmbər s.ə.v. buyurur ki, ən xeyirli şahidlərimiz yer üzərində, yəni ən xeyirli şahidlər yer üzərində onlardır ki, onlardan şahidlik tələb olunmamışdan qabaq özləri şəhadət gətirirlər. Yəni şahidlik edirlər ki, mən görmüşəm.
ən xeyirli şahidlər onlardır. Onlardan şahidliyi tələb olunmamışdan qabaq, deyərlər, bəli, olub o şey və olmayıb o şey. Ən xeyirli şahidlər onlardır. Nə deyirsən gizlədənlərə, mən danışıram telefonları söndürün deyənlərə, kişinin başında, kişinin yanında baş kəsərlər. Sənə bir sözü demişəm, belə şey, bu nə aləmi yaşayırsan sən? Kişinin yanında baş kəsərlər, yəni nə? Sən gəldin məndən bir dini fətva soruşdun, məsələn. Mən sənə dedim ki, olar və ya olmaz və ya et və ya eləmə. Sən getdin bunu qardaşlara dedin. Və gəlib məndən soruşdular ki, qardaş, sən belə söz demişsən, səndən bu sualı soruşublar. Mən də o dediyim qardaşa deyirəm ki, qardaş, kişinin yanında baş kəsərlər. Bu nə dindir? Bu var. Bu var. Və ya danışsam, filan cəmaat mənə deyər. Nə o cəmaatı yanda, nə danışmısan ki, nə demirsən ki, nə olub ki? Peyğəmbər səsən bu ki, ən xeyirli şəhadət, şahidli eləyənlər biz, şahidli, tələb olunmamışdan qabaq şahidli eləyənlərdir. Və sonra Şeyx Rahimallah buyurur ki, Allah təala buyurur ki, Allah sizin etdiklərinizdən xəbərdardır. Və sonra İbn-i Qeym Rahimallah onun təfsirini gətirir bu barədə. Davam eləyək. Eləyək. İstəyənlər çox. Qayb. Sonra Şeyx Rahimallah buyurur ki, təfsirul İmam İbn-i Qeym. Şeyx Rabi gətirir ki, İmam İbn-i Qeyyim bu ayə haqqında nə deyir? Bəyə oxuduğumuz ayəni. Ayəni oxumağa təkrar ehtiyac yoxdur. Ey iman gətirənlər, Allah üçün şahid, ədalətli şahidlər olun. Hətta öz nəfsimizə, valideynlərimizə, yaxınlarımıza zidd olsa belə, hətta kasıb və varlı olsa belə, Allah onlar üçün daha layiqlidir. Yəni Allah onların halını sizdən yaxşı bilir. Yəni onların halına görə haqqı gizlədib, batili yaymayın, batili gizlədib, beləmiyin. Allah onları bilir hallarına, sən narahat olma. Məsələn, Allah təala buyurur ki, havamıza tabi olmayın və ya yozmayın və ya üst göndərməyin. Onsuz da Allah təala sizin etdiklərinizdən xəbərdardır. İbn-i Qeym Rahim Allahın təfsiri daha təsirlidir. Şeyx Rahim Allah buyurur ki, Allah təala qullarına əmr edib ki, hər zaman və hər bir insan üçün ədalətli şahidlər olsunlar. İstər düşman, istər dost olsun. İstər düşman olsun, istər dost. Sən adil olmalısın. Əgər şahid olmasansa, doğrusuna şahid olmalısın. Ona görə şəhadəti gizlətmək, eləmək qəlbi günahkar insanların işidir. Necə Allah təala buyurdu ki, kim onu gizlədirsə, onun qəlbi günahkardır. Və sonra Şeyx Rahimallah buyurur ki, və qulun yəni, Allahın əmrinə və asiliklərə zidd olan şeylərə və Allah Rasulü s.ə.v-in etmədiyi şeylərə qarşı şahidlik eləməsi bu qəbildəndir. Hər bir şey asiliksə, deyirsən, bu asilikdir, dinimizdə belə şey yoxdur, eləməyin. Və bidətsə, deyirsən, bidətdir, deməyin, danışmayın. Və yaxud da zidd olan hansısa bir əmildirsə, Allah Teala bizi o şeylər üzərində ədalətli şahidlərdən edib ki, onun üzərində ədalətli şahid olaq. Və həmçinin bura aiddir ki, İbn-i Qeym Rahimallah buyurur ki, əmanəti zay eləmək, əmanəti heç saymaq, boş saymaq. Əmanəti heç nə saymaq, boş saymaq. Və həmçinin Şeyx Rahimallah buyurur ki, burdan çıxan məna budur ki, insan öz məzhəbinə, öz cəmaatına, öz dostlarına görə haqla batili meyyar seçməli deyil. Əslində doğru şahidliyə meyl eləməlidir. Və mizanı doğru şahidliyə eləməlidir və onun üzərində dostluq və düşmanlıq qurmalıdır. Öz havasına və öz istəklərinə uyğun olanı götürüb, uyğun olmayanları rədd eləməklə yox. Və sonra İbn-i Qeym Rahimallah buyurur ki, bu məsələ insanlar qatında görəsən haradadır. Yəni, insanlar bu məsələni nə qədər dəyərləndirə biliblər? Az insanlar bu məsələni dəyərləndiriblər və Şeyx Rahimallah buyurur ki, çoxları bu məsələdə zülmə düşənlərdir. Və Şeyx Rahimallah buyurur ki, Allah demək ki, şahid olun. Yəni, xəbərdə, gətirdiyiniz xəbərdə şahid olun. Və haqla danışın və batil və günaha şahid eləməyin. Həmçə Allah təala buyurur ki, Allah üçün doğru şahidlər olun. Yəni, buradan başa düşülən məna odur ki, birinci şahidliyə qalxmaq insan olduğu şey, əgərlərim həqiqətən olubsa, demək ki, olub, hətta özünə zidd olsa belə. Həmçinin ikinci bu, Allah üçün olmalıdır.
Mənə qovsunlar və ya mənə sevsinlər, mənə tərifləsinlər, mənə nəsə desinlər, mənə nəsə versinlər deyə yox. Allah üçün olmalıdır. Və həmçinin şahidliyi olmalıdır ədalətlə. Və həmçinin şahidliyi olmalıdır. Bəli, Allah üçün. Bəli, Şeyx Rahimullah sonra buyurur ki, Allah təala bu ayəni və həmçinin Maidə surəsində, indi oxuduğumuz Maidə surəsidir, bundan əvvəl oxuduğumuz Nisa surəsidir. Bu ayədə olan məsələni gətirməklə, gətirmək istəyib ki, insan hətta özünə, nəfsinə və yaxınlarına qarşı şahidlik eləməyə, yəni qalxmaq tələb olunsa ondan gələk ədalətli şəkildə eləsin. Hətta özünə və valideyninə və yaxud da yaxınlarına zidd olsa belə. Düzdür, bunu belə danışmaq asandır, lakin bunun tətbiqi çox çətindir. Və biz bunu zahirdə də görürük. Zahirdə də hamı görür. Deyirsən, deyir, bizim kətçidir, mən neyiniyim? Yəni, Allah təala deyib ki, kətçilər nə gedəsən cənnətə? Yoxsa məhəllə uşaqları ilə? Sənə lazımdır, nə? Sənə lazımdır, düz. Muhammed s.ə.v. deyib, deməyib. Deməyib, demə. Eləməyib, eləmə. Əhməd ilir eləsin də, Əhməd müxalifdir sənə. Yəni, Əhməd, yəni, mən həmişə buna bir misal gətirəm. Elə bir ki, düz yoldur. Və qadağa işarəsi var ki, buradan əks istiqamətdə hərəkət eləmək olmaz. Yəni, bir nəfər əks istiqamətdə hərəkət edir. O adam da belə yaxşıdır, hörmətdəm ki, onun arxasında gedimsən maşın sürəndə, təcrübəli. İndi o əks gəlirsə, sən də əks getməlisən. Bu qədər də yox da. Əks gələndə sən düz get. Onu saxlayacaqlar qabaqda, ya üzü bir tərəfə döndərəcəklər, ya da aparacaqlar. Və qiyamət günü onu saxlayacaqlar. Və soruşurlar, sən hara gedirdin, neyin edin? Yol bu tərəfə idi. Yəni, insan azğın yolda gedirsə, səhv gedirsə, sən də ondan da sürməyəcəksən ki. Əksinə sən yola bax, adama baxma. Gedənlərə baxma. Gedən yıxıla da bilər, nə bilim, yolda ölə də bilər. Sən ata da bilər yolda, sən yolu bax, tut ged. Aydındır, canım, bizdə qəribədir ki, adama baxıb gedirlər. Və sonra Şeyx Rahimallah buyurur ki, bəzi sələflər deyərdilər ki, adil olmaq deyək ki, Əl-ədilu huvəl-ləzi lə yəqsuru bihi həzəl hübbu ənil haq. Yəni, deyək ki, adil odur ki, adil o kəsdir ki, yəni, haqqı sevdiyinə görə nəyisə kəsmir, nəyisə azaldıb, nəyisə təksir eləyib, nəyisə qısaldıb danışmır. Necə deyilə danışır? Və deyir ki, əstəxvələ, səhv oxudum, yuxarıdakı üzvünə oxudum. Deyir ki, Əl-ədil huvəl-ləzi idə qadibə ləm yudxilhu qadabuhu fil batil. Əstəxvəllah. Şeyx buyurur ki, adil o kəsdir ki, o qəzəblənəndə onun qəzəbi onu zülmə salmır. Adil o kəsdir ki, o qəzəblənəndə onun qəzəbi onu batilə salmır. Və idə radiyə, əgər radı olsa, yəni razı olsa, yəni onun xeyrini olsa, qəzəblənməsə, ləm yuxric huridahu anil haqq. Onun razılığı onu haqqdan çıxartmaz. Razıdır bu məsələdən, lakin özünə ziddir, deyər. Özünə ziddi olsa belə. Və onun qəzəbi də onu haqqdan azdırmaz. Ona görə Allah təala buyurur ki, havaya uymuyun. Ona görə Şeyx İbn Qeym rahimehullah buyurur ki, insanların azma səbəbinin səbəbi ikidir bu ayədə. Birinci, bəzəmək. Belə deməyib, belə yozmaq. İkinci isə üz döndürmək. Və sonra Şeyx, təbii ki, İbn Qeym bu şeyləri zikr edir və buyurur ki, onlar ki, bu şeyləri demirlər, sakit dururlar. Onlar susan şeytanlardır. Susan şeytanlardır. Şeyx rahimehullah buyurur ki, fəkənə şeytanən axras. Yəni, sakit, lal şeytandır. Və sonra İbn-i Qeym, Şeyx Rahimallah buyur ki, mən deyirəm, İbn-i Şeyx Rabi deyir, mən deyirəm ki, Allah Teala sənin bu sözləri oxuyandan sonra, ümid edirəm ki, Şeyx deyir, ümid edirəm ki, bu sözləri oxuyandan sonra Allah sənin elmivi və bəsirətivi artırar və zülümdən uzaq düşərsən. Başa düşərsən, zülüm nədir? Ədalət nədir? Bəlkə deyir, ayırasan. Bəlkə başa düşəsən. Və ayıra biləsən insanın pisliklərin və yaxşılıqların şahidliyində. Necə demək lazımdır? Necə gətirmək lazımdır? Və haqq üzərində şahid olmaq valideynlərə, öz nəfsi və valideynlərə və cəmaata qarşı umumən. Və o zaman sən zülmlə ədaləti cəm eləmiş olarsan. Bilərsən ki, zülm nədir, ədalət nədir?
Və səni heç kim azdıra bilməz bu şeydə. Və Şeyx Rahimallah buyurur ki, bidət əhli və hava əhli, xüsusən də onların azmışları, şər əhli, onlar insanları dinlərində və əqidələrində şəkkə salmaqla insanları böyük təhlükəyə atırlar. Bu fikirlər atmaqla. Və onlar isə nəsihətdən, dindən uzaq düşürlər. Nə kitab və sünnədən və sələfin əməlindən uzaq düşürlər. Və deyir ki, mən inşallah deyir, bu məsələni sənin üçün şeyx deyir, aydınlaşdıracağım, insan pislikdə yaxşılığına da şahid olmalıdır. Bu məsələni sənə deyir, elə danışacağım ki, deyir, hətta qəlbin buz kimi olacaq. Yəni, da bundan sonra da başa düşmədin isə şeyx deyir, da heç nə, biz deyil. Şeyx deyir, rəhmə Allah. Və deyir, mən sənə deyir, istəyirəm ki, Allah Teala sənə hidayət eləsin və haqqa yönətsin. Allah Teala səni möminlərin yolundan ayırmasın. Və sonra ayəni gətirir ki, Allah Teala Quran-ı Kərimdə buyurur ki, وَمَنْ يُشَاقِقَ الرَّسُولَ مِنْ بَعْدِ مَا تَبَيَّنَ لَهُ الْهُدَى وَيَتَّبِي غَيْرَ سَبِيلِ الْمُؤْمِنِينَ وَلِّهِ مَا تَوَلَّى وَنُصْلِهِ جَهَنَّمَ وَسَاءَتْ مَصِيرًا. O kəsə ki, haqq bəyan olandan sonra Rasuldan üz döndərib möminlərdən qeyrisinin yolunu tutarsa, Allah təala buyurur ki, onu yönəldiyi yola yönəldərik və nə istəyir onu verərik və onu cəhənnəmə atarıq, o necə pis yerə gedir. Yəni, şeyx nə demək istəyir? Deyir ki, va sənə başa salacağım, hətta qəlbin rahat olacaq, buz olacaq. Da bundan sonra da istəmədinsə özün bilərsən. Sonra bu ayəni gətirir. Kimə haqq bəyan olandan sonra Rasuldan və möminlərdən üz döndərsə, onu istədiyi yola yönəldərik. Sonra onu oda salarıq, o necə pis yerə gedir. Va bu şeyxin bizə nəsihəti idi, Hafizahullahın və şeyx təksə İmam İbn Kəsirin İbn Qeyimlə qutarmayacaq. Şeyx kitabda imamların Şatibi, həmçinin Nəvavi, həmçinin İbn Həcər, İbn Rəcəb hamısından gətirəcək. Və gör, alimlər nə yoldadılar və zəlalətə çağıran insanlar nə yoldadılar. Və şeyx Rabi Hafizahullah ümmət üçün nəsiyyət eləyən kişidir. Bu əsrdə Allah təala onu bizim üçün nemət olaraq seçib və onun haqqında şeyximiz Şeyx Albaninin rahimehullahın bir sözünü oxumaq istəyirəm. Şeyx Albaninin Şeyx Rabi haqqında dediyi sözü. Şeyx Rabi deyir ki: "Yəqulu Allamatu Al-Albani rahimehullah." Şeyx Allama Albani rahmetullah alayhi, Allah ona rəhmət eləsin buyurur. Deyir ki: "İnnellezî ra'aytuhu fi kitabati Şeyx Doktor Rabi innaha mufîdah." Mən şeyximiz, şeyx daha doğrusu, şeyx Rabi, doktor şeyx Rabi İbn Hədinin yazılarında faydalı şeylər gördüm. وَلَا أَذْكُرُ أَنِّي رَأَيْتُ لَهُ خَطَأً. Mənim yadıma gəlmir ki, mən onda xata gördüm. Mən onda xata gördüm. وَخُرُوجًا عَنِ الْمَنْهَجِ الَّذِي نَحْنُ نَلْتَقِي مَعْهُ وَيَلْتَقِ مَعْنَ ف۪يهِ. Və mən onu, onun bizimlə, bizim onunla birləşdiyimiz mənhəcdə heç bir müxalifət görmədim. Biz ikimiz də eyni şey, eyni yoldayıq. وَقَالَ اَيْدًا. Və həmçin dedi ki, اَمَّنْ نَاحِيَةُ الْعِلْمِيَّ. Amma elmi tərəfdən baxsaq Şeyx Rabiyyə, فَهِيَ ف۪يهِ وَالْحَمْدُ لِلَّهِ قَوِيٌّ جِدَّنْ. O elmdə çox güclü bir insandır. Hətta Şeyx Rabi demişdi ki, Şeyx Albani demişdi ki, kim ona rədd eləsə rədd eləyə bilməyəcək. Çünki elm Rabi iləndir. Və sonra demişdi ki, bu ümmətdə, bu əsrdə insanlar haqqında danışmaq bayrağı o kişidədir. Və Allah Rasulü s.ə.v. həmişə döyüşə çıxanda bayrağı bir nəfərə verərdi. Bayraqdar olardı. Və Şeyx Albani, rahimahullah, mühəddis, Şamın və dünyanın mühəddisi rahimahullah şahidli gətirib ki, deyir, mən onu Şeyx Rabi görürəm. Və Şeyx Bin Baz şahid durmuşdu ki, Albani səmanın altında Allah Rasulunu tanıyan ən yaxşı kişidir. Və o da şahid durmuşdu Şeyx Rabi. Və alimlər belə olur. Lakin bu insanların arxasınıza getdiyi o haqlarında 50 min dənə söz danışılan insanlar, sən onları niyə onların arxasınıza gedirsən ki? Sən qaymaqdan götür, bulaqdan götür. Ona görə bulağın çıxan yerindən içənlə, bulağın aşağısından içən bir deyil. Ged yuxarıdan iç. Biz səni yuxarı çağırırıq.
Sən isə deyirsən, yox, düşək aşağı. Yox, aşağı olmaz. Və sonra Şeyx Rahimallah buyur ki, və qalə eydan. Və sonra Şeyx Rahimallah buyur ki, fəhəulə əlləzina yəntəqidunəhu immə cəhilun fəyuəlləm. Onun haqqında danışanlar, onun şənini azaltmaq istəyənlərə gəlincə isə, ya onlar cahildir, öyrədiləcək, və immə sahibu həvə, ya da hava əhlidir, fəyüstəəzu billəhi min şərrihi, onun şərindən Allaha sığınarıq. Və nətlubu minallahi əzzə və cəllə, immə ən yəhdiyə, immə ən yəqsimə zəhra. Allahdan istəyir ki, Allah onu ya hidayət eləsin, ya onun belini qırsın. Bunu Şeyx Albani deyir. Ona söz demək, onu alçatmaq istəyənlərə, əgər cahil isə deyir, hidayət istəyir Allahdan, əgər zalimdirsa, bilə-bilə eləyirsə, Allahdan istəyir ki, Şeyx Albani eləyir, babı duanımı eləmirəm. Şeyx Albani sözünü çatdırıram sadəcə olaraq. Deyib ki, Şeyx Albani Allah onun belini qırsın. Və sonra Şeyx Bin Baz Rahimahullahın yanına bir kişi gəlir. Və bir nəfər gəlir. Deyir ki, Şeyx, və Şeyx Bin Baz dünyasını dəyişib haradasa 20 il olar. Yəni, indi 19 ildir belə, təbii ki, burada ayıza saymırıq. Təqribi deyirik, yəni umumi. 20 il Şeyx aşağı-yuxarı dünyasını dəyişib. Şeyxin yanına gəlirlər, Şeyx Bin Bazın, deyirlər ki, Şeyx. Şeyx Bin Baz da o vaxtı ataydı, ona valid deyirdilər. Deyirlər ki, Şeyx Rabi insanlar haqqında danışır və irzlərinə toxunur. İnsanlar irzinə toxunur. Şeyx Bin Baz bunu eşidəndə deyir ki, sakit dirək uşaq. Ər-raculu imamun fissünnə. Kişi sünnədə imamdır. Sən nə deyirsən? Zalim. İnsafsız, necə Şirvani dedi. Şirvanlı yəni. Ərəbcə Şirvani idi. Şirvanlı. Bağdadi, Bağdadlı məsələn. Mədəni, Mədinəli. Məkki, Məkkəli. Şirvani, Şirvanlı yəni. Necə dedi ki, Şeyx Rabi insafsızcasına rədd edib. Adın billəh. Və baxın Albaninin sözünə və baxın onun sözünə. Və sonra müqayisə elə və sən daha gözələn bilirsən. Əssəlamu aleyküm və rahmatullahi və bərəkatuh.